Sizə bir misal çəkəcəm. Mənim bir 6 ay bundan öncə bir xanım pasiyent qəbizlikdə mənə müraciət eləmişdi. 37 yaşlarında bir xanım pasiyentdir. Və söyləyir ki, uzun müddətdir xanımda qəbizliyi var. Həftədə bir dəfə böyük bayıra gedir. Və soruşduğumda ki, niyə görə həftədə bir dəfə böyük bayıra gedirsə, adam söyləyir ki, mən həftənin ancaq cümə günləri böyük bayıra gedirəm. Yəni, mənim üçün də maraqlı oldu ki, bu nə anlama gəlir? Xanım əslən Azərbaycanın bölgələrindən bir yerdə yaşayır, amma ailə həyatı qurub indi Bakıda yaşayır və belə deyək, bina evində yaşayırlar. Çox mərtəbəli bina evində yaşayırlar. Və qayınatası, qayınanası cümə günü, həftənin 5-ci günü bağ evinə gedir. Bu zaman xanım ayaq yoluna girib böyük bayıra çıxa bilir. Vərdişdir, belə deyək. Yəni, deyək, bu artıq bir xəstəlik deyil. Sadəcə, evdə yad adamların olduğu bir vaxtda adam, yəni, xanım böyük bayıra çıxa bilir.